Azərbaycanda koronavirus infeksiyasına yoluxma sayı kəskin çoxalıb. Belə ki, Nazirlər Kabineti yanında operativ qərargahın yaydığı təcili məlumata əsasən son sutkada 4203 yoluxma faktı qeydə alınıb. 1724 nəfər müalicəsini bitirdikdən sonra evə buraxılıb. Analiz nümunələri müsbət çıxan 35 nəfər isə dünyasını dəyişib. Xatırladaq ki, dünən ölkəmizdə yoluxma sayı 3714 nəfər təşkil edirdi. Hazırda müalicə altında olan aktiv xəstə sayı 49412 nəfərdir. Gün ərzində yeni yoluxma hallarını müəyyənləşdirmək üçün 16136 test nümunəsi götürülüb. Operativ qərargah bir daha vətəndaşları tibbi gigiyenik qaydalara əməl etməyə, qapalı yerlərdə maska taxmağa və ara məsafəsini qorumağa çağırır.